Hazırda Azərbaycanın güc strukturlarında kişilərlə yanaşı qadınlar da xidmət edirlər. Onlar müxtəlif rütbələr daşıyırlar, gizirdən tutmuş generala qədər. Maraqlıdır ki, paqon taxan azərbaycanlı qadınlar təkcə tibb və kargüzarlıq işlərində çalışmırlar. Onlar həm də xidmət, idarə və şöbə rəisləri vəzifələrində tuturlar. Bugün Müdafiə, Daxili İşlər, Fövqəladə Hallar Nazirlikləri, Dövlət Sərhəd, Dövlət Təhlükəsizliyi xidmətlərində xeyli yüksək rütbəli qadın çalışır. Sosial şəbəkədəki müzakirələrin birində verilən "Hazırda Azərbaycanda general rütbəli qadın varmı və neçə nəfərdir?" sualı əməkdaşımızın da diqqətini cəlb edib. Bir müddət öncəyə kimi Azərbaycanda 2 nəfər qadın general olub, lakin onlardan biri həmin rütbəni itirdiyindən indi general paqonu taxan bir nəfər xanım qalıb. Azərbaycanda general rütbəsi daşıyan ilk qadın keçmiş Milli Təhlükəsizlik Nazirliyinin Əməliyyat Texniki İdarəsinin rəisi vəzifəsini tutmuş Natəvan Mirvətova olub. O, 2009-cu il martın 28-də Azərbaycan prezidentinin sərəncamı ilə general-mayor ali hərbi rütbəsi alıb. Həmin vaxt bu, Azərbaycanda qadının layiq görüldüyü ən yüksək hərbi rütbə idi, lakin 2018-ci ilin aprelində MTN işi çərçivəsində məsuliyyətə cəlb olunan Natəvan Mirvətovanın general-mayor hərbi rütbəsi geri alındı. Həmin ilin aprelində Bakı Hərbi Məhkəməsinin qərarı ilə MTN işi cinayətlərində təqsirləndirilən Natəvan Mirvətovanın general-mayor rütbəsinin geri alınması barədə ölkə prezidentinə təqdimat göndərilib. Məhkəmənin hökmü ilə rütbəsi alınmış Natəvan Mirvətovaya 5 il sınaq müddəti seçilməklə şərti cəzada kəsilib. İndi ölkədəki yeganə qadın general Fövqəladə Hallar Nazirliyində xidmət edir. Bu, Fövqəladə Hallar Nazirliyinin kadr siyasəti baş idarəsinin rəisi general-mayor Sevda Şirinovadır. Sevda Şirinova bu rütbəyə Natəvan Mirvətovadan sonra layiq görülüb. Belə ki, ölkə başçısının 13 dekabr 2010-cu il tarixli sərəncamı ilə Fövqəladə Hallar Nazirliyi kadr siyasəti baş idarəsinin rəisi Sevda Azərqızı Şirinovaya general-mayor rütbəsi verilib.